Hamıya salamlar dostlar. Növbəti yağ dəyişmə prosesidir və çəkilişini eləyəcəyik sizin üçün. Ki, mənim avtomobilimdə növbəti dəfə yağ dəyişmə. Əslində, mövzu odur ki, Rəşad usta təzə Land Cruiser alıb, amma onu sonra danışarıq. Xoş gördük Rəşad usta, salamlar olsun. Xoş gördük. Deməli, bir proses keçdim mən eyni zamanda, bu 2 ay əvvəl, yadınıza gəlirsə ki, bu ciplərdə biz dedikdə o utqa məsələsi ki var, hansı ki o yağ antifrizə qarışır söhbəti oldu. Ondan sonra bir dəfə arada dəyişdik, çünki həmin vaxtda avtomatik yağı dəyişdirirsən. Amma indi yenə normal yağ dəyişmə vaxtına gəlib çatmışıq, həm ona görə, həm də ümumiyyətlə o proses necə olur, Rəşad usta onu da deyər, kim ki bu məsələlərlə maraqlanır, bu tip avtomobillərdən sürür, onlar üçün bu bir yaxşı nümunə olar ki, nə olur və necə olur. Bir də bu əlim-əlimin feri söhbətinin davamı olaraq, həm də biz onu necə normal, adi Alpinin radiator təmizləyici nömrə 1, nömrə 2 qatqısından istifadə eləmişik və vəziyyəti necədir, indi onu buradan Rəşad usta göstərər ki, yəni tam onu xaric elədi də oradan yağları. Bəlkə də yağ dəyişməmiz kitabçıda qeydiyyatdan kənardasınız, çünki bir dəfə Ceyhun ustanın yanında oldu yağ dəyişmə. Hə. Amma yenə mən onun üzərinə gəldim. Utqa məsələsinə görə. Hı-hı. Normalda təxminən 10 min getmiş gedib artıq. Ha, elə elə götürürəm hesabımı. Mən 10 min yürüşdən bir hesab verirəm yağ dəyişməyə. İstifadə eləmişdik artıq. Hı-hı. 2 dəfə bu artıq 3-cü yağ dəyişməmiz. Bu artıq hə, bardağından 3-cü yağ dəyişməmiz olacaq. Yağımızın səviyyəsi qaydasında. Hı-hı. Hə, hələ yenə də deyirəm, bu axırıncı cəfə bunu Rəşad usta eləməyib də. Yəni Ceyhun usta sadəcə onu tam dəyişdi, əlavə elədi. Ona görə ki, o prosesdən sonra buna ehtiyac var. Sizin o zaman yumuşduq, onu deyəsən çəkiliş eləyə bilmədi. Yox, eləməmişdi, onu ona görə göstərək. Bu həm də elə həmin o dediyimiz... Qabın daxilini göstərə bilərsən, rəngini, yəni heç bir halda... Qırmızı rəng, C12 antifrizdir. Yardan təsir alamət yoxdur, bildiyimiz üçün yar... Mayensində yağ olan kimi yağ üst tərəfə çıxır və... Hə, buradan da görə bilərik, yəni. Daha yaxından da görə bilərik. Çünki... Təzyiq olduğuna görə bunu sürücülərimiz asanda həmişə ehtiyatla açsınlar. Xüsusən də hə, isti halda. Və belə görürsünüz, tərtəmiz qırmızı antifrizdir. Nəyə görə deyirəm bunu? Çünki o qarışanda, hansı ki bu tip avtomobillərdə mütləq olur da, o qarışanda ustalar bəzən elə, keçən dəfə biz Əli usta ilə efirdə buna görə uzun müddət mübahisə elədik, feri məsələsi. Yəni, ustalar deyirlər ki, qatqı bunu heç cür təmizləmir və s. Amma hansı ki biz onu həm Alpinin radiator təmizləyicisinə əlavə elədik, həm bardağın. Bardağından elədik oil remover. İndi burada var da, səhv eləmiz Rəşad usta düzdür. Bəli. Oil remover var, o tərkibindəki yağı xaric eləmək üçün. Ondan sonra artıq tam içərini təmizləyən Alpinin radiator 1, radiator 2, 2 komponentli qatqısı var. Sonra Rəşad usta onu elədi və ondan sonra və salam, tərtəmizdir, indi də görürsünüz. Axırıncı dəfə o proses olub, ondan sonra heç eləməmişik. Rəşad bəy, 2 komponentli qatqı yalnız Alpindədir, yəni qatqı şirkətinin məhsuludur. Digər şirkətlərdə bir komponentdir. Hı-hı. Təcrübə də göstərir ki, ən gözəl nəticə ondan alırıq. Hə, bu da faktdır, yəni göz qarşısında. İndi yağı boşaldırıq, yenə də Alpin barda alın, deməli, bizə 5-20-dir də bizdə düzdür. Rəqib bəy, həm də bir məsələ var. Hı-hı. Biz o feri, kola, netlə yollar, digər vasitələr, biz onların rezin məmulatlarla özünü necə apardığını bilmirik. Çünki ona hesablanmayır. Onu sonra artıq özə çıxır. Ola da bilər ki, yaxşı nəticə versin. Yəni, eksperiment aparmağa dəymir. Amma bu qatqılar sırf bu sınaqlardan keçir. Plasmasdan özünü necə aparır, rezin məmulatlarının özünü necə aparır və ondan sonra artıq təsdiqlənir ki, bunu istifadə eləmək var. Bəli. Yəni, düzdür, ola bilər bəlkə daha yaxşı nəticə verə də bilər. Hı-hı. Amma avtomobildə niyə eksperiment aparaq? Hazır. Ha, hazır var da, var və biz də onu deyirik ki, əgər biz peşəkar yanaşmadan danışırıqsa, laboratoriya nəticələrdən danışırıqsa, bunun üçün əlimizdə istinad etdiyimiz nöqtələr olmalıdır. Hansı ki, bu qatqıların üzərində var. O ki, qaldı full metala, full metalla da tez-tez maraqlanan bizim axır vaxtlar kifayət qədər çoxlu sürücülərimiz və mən artıq bu yağ dəyişmədən sonra 30 minə çatacağım. İndi bunu da ona görə hələ ki full metal əlavə eləmirəm ki, o 30 minin öz keyfiyyətini onsa saxlayır. Yəni sən yağı dəyişsən də belə, orada full metal yenə də o divarlarda öz qatını yaradıb dayanır. İndi inşallah gələn dəfə artıq 30 min ötəndə biz oraya yenə əlavə edəcəyik. İnşallah gələn dəfə istifadə olunacaq. Hı-hı. Dediyim kimi həm də bu mühərrik normaldə baxsaq risk qrupuna aid olan mühərriklərdən deyil. Deyil, bəli, sadə mühərrik. Bu, görsək, bu Opel'in EKT mühərrikidir. O da risk qrupuna aid deyil. Bu qaldırıcıda olduğu Nissan mühərrikidir.
əfsanəvi mühərriklərdəndir. Amma bir çox mühərriklər var ki, dağılmağa meyillidir. Hyundai-lardır. Ən çox onlarda istifadə edirik və şükür Allaha, yəni özünü 100% doğruldu. 100%. Yox, onsuz da Full Metal artıq 2 dəfə bitib və yenidən gəlib. Məhz bu keyfiyyəti görəndən sonra. Mühərrikdə mövcud vəziyyəti görmək üçün yağ filtrlərimiz bilirik ki, 2 növ olur. Bir dəmir, hansı ki korpusun içində, bir də kartrici şəkildə. Ən rahatı kartricdir. Çünki kartrici biz açanda mühərrikdə gedən proses haqqında xəbərimiz olur. Onu usta özü seçir, yoxsa istehsalçı seçir onu? Mercedes, BMW yalnız kartricli sistemlərdən istifadə edir. Aha, bizdə? Bunda da kartricli. Yəni kartricin əslində iş funksiyası eynidir. Onda da həmin dəmir filtrincisi eyni filtr yerləşir. Sadəcə bunun bir yuvası vardı orada. Sadəcə bu yuvanın içində biz onu gözümüzlə də görə bilirik. Həmə zəhmət olsa bir də açarı gətir, bunu açar. Açaq, açaq ona baxaq, onsuz da indi prosesin özü bildiyimiz bir şeydir. Burada yeni nəsə yoxdur, hamı hər bir sürücü bunu həyatında dəfələrlə yaşayır. Sadəcə, biraz çəkilişi ona görə edirik ki, bəzi məqamlara burada aydınlıq gətirək. Hava filtrimizi göstərim, artıq demək olar ki, bununla sürmək arzu olunan deyil. Bir çox hallarda sürücülərimiz deyir ki, bunu misal üçün... Hava vuraq, nə bilək. Amma normalda bu filtr artıq dəyişdirilməlidir. Hətta bu yığdığın yığıb da. İndi yenisinlə biz onu yan-bayan qoyaq, baxaq. Meka filtrdə də var, bir də Asma Otursun bizə gətirdiyi Alko da var. Keçən dəfə də biz ondan danışdıq. Keçən dəfə meka istifadə eləmişdik bunda. Bu dəfə, görürsünüz, nə deformasiya yoxdur, bütün məsələlər qalır. Bu dəfə, özüm dedim, bir sınaq kimi, bu dəfə də bir Alko istifadə eləyək. Normalda onda növbəti səfər keyfiyyətinə baxaq. Çünki yağ filtrimiz onsuz Alkodur, hava filtrində Alko inşallah yoxlayacaq. Hə, onsuz da bunların hər ikisini Asma Otursun bizə təqdim edir və bununla bağlı biz keçən dəfə də qeyd elədik. Yəni, əsas zavodu Kipirdədir, amma Avropada əməli başlı təmsil olunur Alko və ona görə hər ikisindən işləyirlər. Normalda bir məsələyə toxunmaq istəyirdim. Hava filtrinin hava şırnağından təmizləmək. Normalda buna istehsalçı bir qadağa qoymur, hətta bəzi avtomobillərdə icazə verir də. Sadəcə, burada nədir? Burada hava bu hissədən daxil olur, bu hissədən, süzgəc buradadır. Sənin əlin artıq qapqaradır, onun tozuna bax. Bunu təmizləyərkən, lap təmizləməli olanda, buradan bu tərəfə təmizləmək olmaz. Çünki bu nədir? Burada olan tozların... Bunun bir saxlama qabiliyyəti var. Misal üçün, götürək bu filtrdə 4 mikrona qədər saxlayır. Yəni, burada altı üst giriş-çıxış söhbəti var, yoxsa? Bəli, buradan hava girir və bu hissədən hava çıxır, artıq gedir mühərrikə. Burada məsələ nədir? Biz burada bu hissədən təmizləsək, bu tozu məcbur eləyəcək bu hissədən keçsin, bunun saxladığı tozu. Və o məsaməni böyütmüş olacaq. 4 mikrona eləyəcək 6 və yaxud 8. Təmizləyəsi olsaq belə, heç olmasa, üstdən aşağı bu formada təmizlənməlidir. Yəni, buradan belə təmizləmək olmaz. Bir gün sırpıb üstdən aşağı. Onu indi bəlkə bilmirəm, lap dağda, təmiz, çox təmiz yerdə avtomobil idarə edənlər. Amma Bakı kimi bir yerdə, bax, göz qabağındadır da, 10 min yürüşdən sonra artıq filtrin vəziyyəti göz qabağındadır. Ona görə hava filtri təbii ki, vacib məsələlərdən biridir. Həm hava ölçən də eyni zamanda qidasını ondan alır. Yəni, hər şey hava filtrindən başlayır da. Və bu mənzərəni görəndən sonra yedə onu dəyişdirməyəsən. Budur, indi yağ filtrini Rəşad usta dediyi kimi ona baxacaq. İndi çıxarıblar artıq onu, ona da bir baxaq. Və sonra da yağımızı göstərək. Yağ filtrimizdir, sizdən çıxan yağ filtrimiz. Bu meka idi də? Yox, bu Alkoydu. Bu Alkoydu, aha. Gördüyümüz kimi, xəttlər yerində, əsas burada problem nədir? Bu filtrin büzüşüb yapışması, hə? Büzüşüb yapışması. Müəyyən kiçik zolaq dəyişmələr olur, bax belə. Bax belə olmalıdır, o normalda. Çünki məsafə burada uzundur. Biz kiçik filtrdə görəcək ki, ola bilər düz qalsın. Amma filtr nə qədər çox uzundursa, onda biz xırda əylmələr hiss eləyək. Bir də bunların o deyirlər də qulaqlı, qulaqsız, belə bir... Hə, bu qulaqlı filtrdir. İki növ olur da bu mühərriklərdə bir... Tas şəkilində başlıq olur, bir də qulaqlı. Hər ikisi də Alko şirkətində var. Yəni, ona da geri filtri seçəndə sürücü ya da ustanın özü təbii ki, birinci növbədə. O birisi variantı sıfırə qoya bilməyəcəksiniz, çünki istehsalçı... Heç oraya oturmayacaq demək olar. Burada bir məsələ də var, Akif bəy. Əgər filtrdə belə bir problem yaranıb... Yenisini də üzərinə qoyduğumuzu da göstərək. Görürsünüz, orada qoyulan qulaqlı deyildi, ona görə bundan lazımdır. Burada nədir? Bəzən
sürücülərimiz narahat olur ki, bu bağlanar, yapışar, dağılar. Bu çünki bir çox halda mühərriki dağıdan bu olur. Ha, Raif bəy, bu olsa da belə, istehsalçı nə düşünüb? Ehtiyat klapını, təzyiq klapını. Bu hissədən klapın açılır və birbaşa yağ süzülmədən artıq sistemə verilir. Hə, yəni, mühərrik o təzyiq yarananda, o bəli, normadan həmin, artıq təzyiq yarananda klapan açılır orada. Həmin o klapın, orijinal klapın olduqda həmin təzyiqdə açılır. Amma qeyri-orijinal filtrdə nə baş verir? Bu tutulduqda bu klapın da işləmir. Ona görə də artıq mühərrik dağılır. Yaxsız, yəni, normalda buradan yağ keçməsə də belə mühərrik dağılmamalıdır. O, çünki, onun hesabına. Bəli, çünki ehtiyat klapını açılacaq, buradan yağ birbaşa süzülmədən gedəcək badaçı. Aha. Məsələ budur. Maraqlıdır. Hə, yəni buna da sürücülər özləri də gedib fikir versinlər ona. Yəni biz deyirik, məsələn, əş filtrdə nə fərq var? Qoyursan ora, amma kağızda bağda. Biz baxa bilərik ki, misal üçün kağızın hə normaldır, Çində normal düzəldiblər. Amma o təzyiq klapanı hansı müqavimətdə olduğunu biz gözlə görə bilmirik. O təzyiq klapanı da ora əlavə eləyəndə qiymət artıq gəlir çıxır yenidə. Təbii ki, hər avtomobildə o təzyiq klapanının təzyiqi belə dəyişir. Yəni məsələn indi mənim avtomobilim üçün bu adi yağ filtri neçədir? Biz indi bax bu seçdiyimiz Meka olsun, Alko olsun. 15 manat olmalıdır səhv eləmirəm. 15 manat ətrafındadır. Elə belə normalda elə bahada deyil. Hə, yəni bax onun üçün də bəzən qiymətlərdə məsələn 50%, 100% fərq görürsən. Biri olur 7 manat, biri olur 15 manat. Sən filtrdə nə edirəm onu? Qoy elə 7 manatlıq alım, amma o 7 manat sabah gəlir sənə əməli başlı bir mühərrikin puluna başa gəlir. Yəni belə incəliklər var. Digər bir başqa bir avtomobildən çıxıb bu əməli başlı qurtarıb. Hə, firmasını bilmirəm. Polşa istehsalıdır. Bax, bunda artıq görürüz vəziyyəti. Hətta burada suruşqalar, söküntülər də görünür biraz. Bu filtrin, yəni o avtomobilin yağ mühərriki də deyəsən normal halda deyil. Lap ümumi xırda əyilmə olsa da eyni ola biri var. Görürsünüz, artıq buradan yığılır və yağ ancaq buradan keçir. Hə, yəni yağın artıq bərabər axını orada itir. Təmin olunmur. Təmin olunmur, hə. Yəni hansı ki filtrin həmin o neçə mikronda nə qədər süzməlidir məsələsi kimi bir tapşırığı var üzərində. Belə, bu iki filtrlərimizdir, onlardan danışdıq. Bardağın axır vaxtlar haqqında çox danışılan məhsullarından bir neçəsi ki, indi var. Turbo Protect-i, indi onu da artıq ustalar və sürücülər, hansı ki, turbo ilə idarə edirlər avtomobili. Onu da biz deyirik, əgər düzdür, hər ikisi yağa qarışır, amma məsələn, məndə turbo olsaydı, mən indi bu dəfə mütləq ona Turbo Protect əlavə edəcəkdim. Çünki bir dəfə turbonu qorumaq məqsədi ilə onu əlavə edirsən, gələn yağ dəyişmədə də o birisini əlavə edirsən. Sonra artıq demək olar ki, bir 20-30 min kilometr yürüş heç birindən işin olmur. Sonra yenidən həmin ardıcılıqla sən onu ona görə əlavə edirsən ki, işdir, hər hansı bir yağsızlıq baş verər, problem yaranar. Hətta bu halda da belə o Full Metal və yaxud Turbo Protect turbo adı üzərində turbonu qoruyan qatqıdır. Başqa yeni qatqılar da var. İndi onlar hələ ki burada deyil. Mən Asma Otuşdan çəkiliş edəcəm növbəti. 5-i 1-də qatqısı var. Bu, ümumiyyətlə, çox möhtəşəm bir qatqıdır. İndi bugün biz yağ dəyişməni edirik. Bugün yanvar ayının 17-sidir. İnşallah 10 gün sonra bizim bir planımız da var. Elə Bardağın istehsal olunduğu zavoda getmək və Allah qoysa gedəndə orada həm bir çox məsələləri yerində çəkilişi zavoddan, istehsaldan sizə göstərməyə. Çünki bunu indiyə kimi edən olmayıb Azərbaycanda. Yəni, yağlarla bağlı etmişik, getmişik zavodları, Alpində filan qətdə olub, amma Bardağın özünün bir kimya zavodu olduğuna görə, özünün məsələ istehsalçı olduğuna görə bu çox önəmlidir. Onların qatqı prosesini nə görə biləcəyik bilmirəm. Özü bilirsiniz ki, hər şeyi göstərmirlər, amma inşallah Belçikaya bir səfərimiz var bu ayın axırı. Rəşad usta da orada olacaq. Və oradan da Bardağla bağlı daha çox şeylər. Bir də bir vacib avadanlıq var. Onu biz həm də ona görə gedirik ki, orada bizə onun təlimini alaq ustalarımız. Sonra gəlib artıq onu burada bizim sürücülərimiz üçün tətbiq eləsinlər. Onun çox belə çox funksiyallı bir imkanları var. İnşallah o artıq yeni bir mərhələdir bizim üçün yağ dəyişmə aləmində və ümumiyyətlə ustalar üçün. Kimdə o avadanlıq olacaqsa, o həqiqətən tamam başqa bir şey olacaq inşallah. İnşallah, yaxşı olar. Filtrlərimizi dəyişdik. Ha, hava filtrimizi dəyişdik, yağ filtrimizi dəyişdik. Yağımızı boşaltdıq. Yağımız boşalıb. Aha. Artıq demək olar ki, yəni yağ süzmək, filtri bağlamaq məsələmiz qalır. Hə, onu da bir daha həm qutularımızın, məndə 5-20-dir. Bir daha onu da əlavə edeyim. Yəni Amerika avtomobillərində üzərində sərt tələb olan 5-20-ləri biz mütləq əməl eləməliyik. Yəni məndə də eyni şəkildədir. Ola bilər ki, həmin tələbi biz 5-30-da görə bilək. Düzdür? Amma istehsalçı məhz 5-20 qoyursa, biz ona əməl eləməliyik. 63-95 tələbidir öz tələbi. Amma istehsalçı məhz bizə
qapaq üzərində. Bəli. Buna biz artıq sərt tələb deyirik, görürsünüz? Qapaq üzərində qeyd qalırsa, artıq nə ustaya, nə kiməsə sual verib beyninizi bulandırmağa ehtiyac yoxdur. İstehsalçı bura bunu qeyd edir. Ay, Azərbaycan iqlimi fərqlidir. Bu budur. Elə o məsələləri ümumiyyətli kənara qoyaq. Yox, biz Taylandda yaşamırıq ki, deyəsən ki, nə bilim, burada xüsusi iqlim qurşağı var. Bu avtomobildə. Budur. Approval-la olan Power Steering Fluid PSF istifadə olunacaq və birbaşa bu avtomobilin cipin approval-la, MS tələbinlə olan sükan mexanizminə aid olan. Yağı. Ay, bu qırmızı rəng olsun, sarı rəng olsun, yaşıl rəng olsun, bunlar artıq biraz qeyri-peşəkar bir yanaşmadır. Eləcə də antifrizdə də G12-dir, əzizim. Qırmızı, indi qırmızı olur da adətən, amma G12-dir, tökəcəyiniz hansı firmadırsa mütləq ona fikir verin. Yəni, tələblər vardır, dopsuklar dediyimiz məhz buna işarədir, buna görədir. Növbəti çəkilişimdə həm də mən 1-2 günə akkumulyatorla bağlı da çəkiliş eləyəcəm. Çünki akkumulyator da məndə düzgün seçilməyib, onu da əlavə eləyim. Biz Exide-lə danışdıq, inşallah sabahda 1-2 gündə onu da həm bu prosesi göstərəcəm, həm də ümumiyyətlə akkumulyatorların növləri var da, AGM var, EFB var, SLI var. Məsələn, məndə SLI qoyulub, hansı, daha doğrusu AGM olmalıdır əslində. Amma niyə olmalıdır, onu da orada çəkiliş zamanı daha detallı, ətraflı izah eləyəcəyik. Yəni, bir neçə məsələlər var ki, onları hər kəs üçün sadə dildə izah eləməyə çalışırıq ki, sabah hansısa bir satıcının, hansısa bir ustanın, nəyəsə bilib-bilməməsinin qurbanı olmayaq. Yəni, ən azı biz də bilək ki, qardaş, sən bunu düz demirsən axı, bu belə yox, belə olmalıdır. İndi yağımızın qutusu haradadır, Rəşad usta? Hələ götürməmişik də yağı. Yox, yağımız bir də elə Kənan bəyin arxasındakı yağdır. Birinci gördüyümüz. 5-20 yağdır. Birinci gördüyümüz 5-20-dir. Burada biz nə görürük? Ümumi ilsaq tələbi görürük, CF6, API tələbindən SP-dir. Yəni bu, əsasən bu ən son nəsil yağ sayılır. LSPI-dan qorumaq GDI mühərriklər üçün də birbaşa uyğun bir yağdır. Sanlifindən onu keçir. Və burada biz Chrysler'in dediyim tələbi MS-63-95. Onu görməliyik mütləq. Yəni, hansı 5-20 olsa mütləq onu görməliyik orada. Çünki cipə verilən tələb eyni tələb. Bu həm də Dexos 1-dir, hə? Eyni zamanda. Bəli, Dexos 1-dir. Hə, ikinci nəsil, Generation 2, 4. Bunlar ümumən Asiya və Amerika benzin avtomobillərinin ümumiləşdirilmiş bir tələbdir. Amma ümumiyyətlə, daha çox Amerikadır. Ford, GM, Chrysler. İnsaqdakı Amerikanın, Asiyanın birləşməsidir. Bilgə, hə. Yəni, bax, budur, 5-20, məndə tutumu 4 nə qədər isə də düzdür, Rəşad usta? Bəli. Tutumu məndə 4... 5-700 mən, 5-700. Və indi qiymətləri siz belə görürsünüz, hansı ki, Bardal ümumi, yəni bazara ilk gəlişindən sonra bu endirimi tətbiq elədi. Yəni, normalda qiyməti budur, amma biz indi onu 109-a alırıq. Bir də əlavə endirimlər olur da, məsələn, yeni ilinə bağlı 5 məhsul seçildi, bu yox idi orada. İndi növbəti dəfə, məsələn, deyək ki, Novruz bayramı kimi belə dönəmlərdə inşallah yenidən bu kimi kampaniyaları görəcəyik. Filtrimizi əlavə edək. Yağlanılmalıdır ki, bu filtri biz bağladıq da. Hə, keçən dəvədə ondan biz danışdıq. Bu filtr burada rahat hərəkət eləyə bilməlidir. Çox zaman... Yəni, ilişsə əgər orada nə baş... İlişsə nə baş verəcək? Korpusda onu buracaq, həmin o filtrdə burulma baş verəcək. Aha. Həmin olmalıyıq ki, orada bir burulmamız yoxdur. Siz onu əllə yoxlayandan sonra başlığı qoyub, elə onunla bərabər. Bu bura öz yuvasına oturduqdan sonra əllə yoxlanılmalıdır bunun bir... Sağ-sol hərəkət elətdirməlidir ki, bu orada fırlanır, fırlanmır. Fırlanmırsa, deməli, həmin filtri başqa... Orada 360 dərəcə fırlanmadı, yoxsa bəlli bir yerə qədərdir? Yox, 360-dır burada. 360-dır. Tam yerində sabit fırlanmalıdır. Bu kipkəci dəyişdirilir. Üstün kipkəci də dəyişdirilir. Əlbəttə, bir də hava bir sistemə qalan yağı da hava şırnağından çıxardırıq. Və dəyişəndən sonra təzədən bir də yeni ölçü. Biz Rəşad Ustanın Bakıxana filialındayıq, yeri gəlmişkən, onu da deyim. İndi sistemə hava vururuq aşağıdan qalan... Yağın qalatez axınını təmin eləmək üçün divarda qalan yağları hava şırnağından. Amma bu full metalı çıxardan bilməz də oradan. Hə, indi bunu əlavə edir. Rəşad Ustanın Bakıxana filialındayıq, onu da əlavə edeyim. Yəni, hansı ki, buradan artıq axır vaxtlar çəkilişləri bura salırıq. Həm çəkiliş üçün daha rahatdır. Həm də özü də əsasən, düzdür, əvvəl daha çox burada olurdu. İndi dediyinə görə artıq daha çox təzələnən Əhmədli filialına qayıdır. Hə, Rəşad Usta? Hazırda Yasamalda biraz genişlənmə işləriniz gedir. Hazırda o filialdayım. Amma daha çox Əhmədli filialında oluram. Çünki
bura necə deyirlər, artıq öz uçuş xəttini alıb. İşçilərimiz də tam təlimlərini kesiblər. Yəni tam müştərinin mənsus olsa da işləyirlər. Ərvənd filialda heç ata yurdumuz bəndi orada. Hə də indi adam həmişə o başlandığı yerə gerek. Atsan varlar. 700 məsələsinə gəlincə 5 litrini bir qabdan açırıq, o birisini də üzərindən götürürük, sonra qalanını başqalarına satırsınız. Bizim, bizim bir satış sistemimiz nədir, Rahit Bey? Biz bu 109 manatı bölürük 5-ə. Misal üçün eləyik. 6-ya bölürsün də mənim üçün, çünki 6 litrə yaxın gedəcək. 21 manat 80 qəpik elədi. Və 21.80-i məhz vururuq 5.7-i 10 pulunu alırıq. Qalan yağı biz yəni o 300 qramı digər müştəriyə sata bilirik. Yəni. Hə, çünki o bəzən onu da yəni, amma, sürücü məcbur olur 2 qutu yağ almağa, hə, əlavə pul verir. Belə olanda nə baş verir? Bir bunu almalıdır, bir dənə də litrliyi almalıdır. Ən az orada görürsən 10 manat bir fərq yaranır. Sürücüyə də lazım deyil avtomobilində onu gəzdirsin, neynəsin. Hə, əlbəttə ki. Hə, yəni ehtiyac olmur da ki, əlavə bir də sürücü ya üzərində maşında yağ daşısın. Ya mənim o ən yaralı yerimdir ki, o üç yerimdə əlavə bir yağ qabı. O da yağ. Hə, normal maşından yol mu aldı? Bu söhbət ondan gedir. Artıq belə. Alt hissədən təkrarı bağladıq. Filtri bağlamışıq. Bizə qalır işimizlə yağı bura süzmək. Yağımızı süzək. Və ondan sonra da maşını işə salıb qurtardı, getdi. Filtrin vəziyyətini yoxlamaq. Bundan sonra elə bir mayələri də kontrol edəcək, bu avtomobilin hər şeyi onsuz dəyişilir. Hə, sadəcə biz həm dedik bundan danışaq və bunu göstərək, yəni yağ dəyişməklə bağlı əlavə nə suallar varsa, bir də o dediyim kimi də, hansı ki məndə də əlavə iş görüldü, hansı ki bu gözlənilirdi. Yəni indi bir normalda 100 min ərzində sən bunu onsuz da gözləyirsən, hər bir sürücü öz maşınına görə. Sürücülərimiz bəzən görürsə, ən çox yağ dəyişməkdə yolun kənarında saxlayır. Bir tam ki, gəl bu avtomobilə əlavə elə. Biz də əlaqsız əlavə eləyirik. Amma normalda bayırda nə baş verir? Külək, tozlu hava. Burada o, həmin o daş qırıntısıdır, tozdur, nədir? Bu düşdüsə... O mühərrikdən artıq. Bu neyinir? Birbaşa gedir mühərrikə. Biz ən xırda oradan balaca çöküntülərdən danışırıq. O ki qaldı, sən onu kənardan əlavə eləyəsən. Qarışdırmam sana hələ onu. Yox, biraz üzərindən götürməliyəm ki, qarışdırım. Yeri yaransın. Rəhb bəy, sizə ən telefonumda olmalıdır. Onu sizə alıb şəkilini çəkəcəm. Nəyin? Şəkilini atacağım da paylaşarsınız. Sürət qutusu yağıdır. Honda'nın. Birbaşa üzərində qeyd olunub ki, yağı istifadə eləməmişdən əvvəl qarışdırın. Sürət qutu yağını? Hə, sürət qutu. Bütün yağları onsuz biz qarışdırırıq da. Yəni, artıq istehsalçılar da bu. Qarışdırmaq mövzusunu... Çünki başları ağrıyıb da. Başlayır yazmağa. Bir-iki də başları ağrıyıb. Yürüşü mən də deyəcəm, həm də kitabça ilə göstərərəm. Burada 131.356-dır. Kənan, sən onu bir göstər. 131.356 hazırda avtomobilin yürüşüdür. Qarışdırdı onu Rəşad usta. Əlavə eləsin, mən də bunu göstərəcəm. 131.000. Amma məsələn mən əslində dediyim kimi 122.000-də gəlməli idim, 112-də dəyişildi. Bu ərəfədə həmin o əlavə proses getdiyinə görə mən indi 122-nin üstünə əlavə demək olar ki 9.000-də gəlmişəm. Hansı ki dediyim kimi bir dəfə yağ dəyişmə olub ona görə. Düzdür, o biraz natamam oldu. Ceyhun usta indi işi görürdü deyə onu əlavə elədi, amma tam yağ dəyişmədə sən gəlirsən, filtrinə qədər görürsən, indi artıq biz bunu əlavə edəcəyik. Bəli. 5.6 litr yazmışam ha Rəşad usta. 5.6, 5.7-dir. Mənim 100 qramım anı. Hamısında 5.6-dir. Olsun. Biz onda yağ çubuğundan baxırıq. Hə, maksimumda. Hə, nə göstərir? O ki qaldı ATF, onu da deyim. Məsələn, məndə sürət qutu yağı, elə yadınıza gəlirsə, biz çəkilişdə eləmişdik, barda alınan 103.200-də dəyişmişdik. Yəni, ona hələ var. 30.000 demək olar gedmişəm. Hələ bir 30.000-də gedəcək. Biz oralı ATF flash da əlavə eləmişdik. Düzdür, onda barda alınan ATF o kondisioner maddəsi yox idi orada hələ. Ona görə biz indi onu əlavə etməmişik. Amma gələn dəfə onu da, yəni sürət qutusunun full metalı deyirik də biz ona, onu da inşallah əlavə edəcəm. Belə, bu da 5 litrdən sonra olan qalan o 600-700 dediyi hissədir. 400 qramımız da qalır bizdə. Belə. Və salam. İndi maşını işə salacaq. Bununla da artıq çəkilişimiz yekunlaşır. Dediyim kimi, növbəti çəkilişdə həm akkumulyatorla bağlı görüşəcəyik, həm də inşallah bir 10 gün sonra
Belçika'dan Bardal istehsal olunduğu yerden de yaxşı maraqlı videolarımız olacak. Belə. Teşekkürler herkese. Ümid edirəm ki, çekilişimiz faydalı oldu.